Salam əziz tələbələr. Bu videoda Kainat Tədris Mərkəzində 24 yanvar tarixində təşkil olunmuş 4-cü ümumi sınaq imtahanında olan informatika suallarının izahını verəcəm. Qeyd edim ki, videonun description, yəni məzmun hissəsində hər bir sualın izah olunduğu dəqiqə verilib. Həmin hissədən istədiyiniz sualın izahına keçə bilərsiniz. İlk sual verilənlər bazasına aid məsələdir. Burada bizə deyilir ki, verilənlər bazasında bu cür bir cədvəl yaradılıb. Və bu cədvələ əsasən aşağıda belə bir sorğu yaradılıb. Bizə də burada variantlar verilib ki, bu variantlardan hansı bu sorğunun nəticəsi olacaq. Sorğuların verildiyi bu tip suallarda ilk öncə baxmalı olduğumuz hissə məs bu show hissəsidir. Show hissəsində göstərilir ki, sorğudan əldə olunan nəticədə hansı sahələr əks olunacaq. İşarə qoyulmuş sahələr göstəriləcək, qoyulmamışlar isə göstərilməyəcək. Burada baxırıq yekun bal sahəsində işarə qoyulmayıb. Deməli yekun bal sahəsi sorğunun nəticəsində göstərilməyəcək. Buna əsasən A və C variantlarını çıxırıq. Çünki bu cavablarda yekun bal sahəsi var. Bilirik ki sorğularda əgər bütün bu verilən şərtlər kriteriya hissəsindədsə, deməli bu AND-dir. Yəni bütün bu şərtlərin kəsişməsini tapacağıq. Elə burdan bir dənə bu şərtə baxmaq kifayət edir. İnformatikada Not <= 81 şərtindən baxmaq kifayət edir. Not <= 81, o deməkdir ki, informatika nəticəsi 81-dən kiçik bərabər olmayanları göstərsin. Yəni 81-dən böyük olanları göstərsin. Baxırıq informatika nəticəsi 81-dən böyük olanlar kimlərdir? 1-dir Nərgiz, 88-dir nəticəsi. 2-dir Fidan, nəticəsi 93-dür. Digərlərində 59, 54, 71. Bunlar 81-dən kiçikdir. 81-ə bərabər də ola bilməz. Çünki 81-dən böyük olmalıdır. Burada not hissəsində bərabər də var. Ona görə bu da gedir. Qalır 1 2. Nərgiz Fidan. Məsələn, baxın B variantında könül Nərgiz Fidan verilib. Bu variant getdi. E variantında da 4 nəfər verilib, bu da getdi. Yəni əgər kəsişmədsə, informatika sahəsinə verilən şərtdən əldə olunan cavab 1 2-dirsə, deməli kəsişmədə ümumiyyətlə 3 4 5 6 yer almayacaq. Ona görə bu nəticəyə gəlir. Digərlərinə baxsaq, coğrafiya 55-dən böyük olsun, riyaziyyat 60-dan böyük olsun. D variantı alınmışdı bizdə. Burda baxsaq, həm Nərgizdə, həm də Fidan'da coğrafiya 55-dən böyükdür, riyaziyyat da 60-dan böyükdür. Düzgün cavab olur D variantı. İkinci suala baxaq. 8 səhifəli sənədin tək səhifələri 64 x 128 pikselli, 512 rəng살arından ibarət bir qrafik təsvirdən Cüt səhifələr isə 256 simvollu əlifba ilə yazılmış 1024 simvollu bir mətndən ibarətdir. Sualda bizdən soruşulur ki, rəng salarlarının sayını 2 dəfə azaldıb mətni ASCII-də kodlaşdırsaq sənədin informasiya tutumu necə dəyişər? Deməli bildiyik ki, sənədin tək səhifələrində şəkillər var, cüt səhifələrinə isə mətn var. Yəni 4 səhifədə şəkil var, 4 səhifədə mətn var. Necə bildim? 8 səhifədən 4 cüt, 4 -cü isə tək olar. Sənəddə həm şəkil, həm də mətn varsa, sənədin ümumi həcmini tapmaq üçün orada olan şəkillərlə mətnlərinin həcmlərini toplayacağam. Burada bizə deyir ki, mətnini ASCII-də kodlaşdırsaq, sənədin informasiya tutumu necə dəyişər? İlk öncə buna baxacağıq, sonra rəng salarlarının sayının 2 dəfə azalandan necə dəyişər. Əvvəlcədən deyir ki, sənəd 256 simvollu əlifba ilə yazılıb. Elə ASCII-də də 256 simvol var. Yəni həm ASCII-də, həm də 256 simvollu müəyyən bir əlifbada Bir simvolun həcmi 1 bayta bərabər olur. Ona görə də 256 simvollu əlifba ilə yox, elə ASCII-də kodlaşdırsaq, burada olan mətnin həcmi dəyişən deyil. Mətnin həcmi sabit qalır. Ona görə də baxırıq şəklin həcminə. Biz də nə deyirik? Rəng salarların sayını 2 dəfə azaldıq, nə olacaq? Baxırıq, rəng salarların sayını 2 dəfə azaldacağıq. Görək onda tək səhifələrdə olan şəkillərin həcmi necə dəyişəcək? Azaltmamışdan əvvəl 512 rəng saları var idi. 512 rəng saları varsa, bir pikselin həcmi 9 bitə bərabər olur. Çünki 512 2^9-a bərabərdir. Rəng salarlarının sayını 2 dəfə azaldsaq, 256 olacaq. 256 rəng salarından ibarət sistemdə də bir pikselin həcmi olur 8 bit. Biz bilirik ki, şəkillərin həcmini tapmaq üçün şəkillərdə olan piksellərin sayını bir pikselin həcminə vurmalıyıq. Şəkillərdə olan piksellərin sayı 64 vur 128-dir. Bunu hələ 2^6 vur 2^7 kimi yazacağıq. Bildik ki, bir pikselin də həcmi 9 bitdir burada. 8 səhifəli sənədin tək səhifələrində də şəkillər. Deməli 4 dənə səhifədə şəkil var. Bunu da vururuq 4-ə. Elə yazaq 4. Eyni şeyi bura da köçürdüm. Burada yeganə olaraq bir pikselin həcmini dəyişəcəm. 9-u silib yazacağam 8 və bunları hesablayacam ki, hər biri nə qədər eləyir. Onların arasındakı fərqdən də tapacam ki, sənədin ümumi həcmi nə qədər azalır. Nə görə onların arasındakı fərqdən tapacam? Çünki əvvəldən də dedik ki, mətnlərdə dəyişmə olmayacaq. Yəni mətnin həcmi sabit qalacaq. Bura baxaq, görək burada nə qədər alınır həcm. 2 üstü 6-nı 2 üstü 7-yə vuranda 2 üstü 13 eləyir. Burada 36 vur 2 üstü 13 bit alınacaq cavab. Biz bilirik ki 2 üstü 13 bit 1 kilobayta bərabərdir. Elə 36 vur 2 üstü 13 bit 36 kilobayt deməkdir. Çünki biti kilobayta çevirəndə 2 üstü 13-ə bölürük. Eyni şeyi burada tətbiq eləsək, yəni 2 üstü 13 vur 32 bit var. Burada da olacaq 32 kilobayt. 36 kilobaytdan da 32 kilobayta çıxsaq, cavab olacaq 4 kilobayt. Deməli, rəng salarların sayını 2 dəfə azaldıq və mətnin ASCII-də kodlaşdırsaq, sənədin informasiya tutumu 4 kilobayt azalacaq. Cavab olur B variantı. 3-cü sualda soruşulur ki, aşağıdakılardan hansı internet xidmətlərinə aid deyil? 13-cü fəslə qlobal şəbəkələr aid bir sualdır. İnternet xidmətlərini bilirik. Telnet uzaqda yerləşən terminalların emulyasiyası xidmətidir, yəni belə bir xidmət var. Yuznet telekonferensiya xidmətidir. FTP faylların ötürülməsi xidmətidir. WWW isə veb sənədlərə əlçatərlik təmin edən xidmətdir. Lakin orada EGP adlı bir xidmətdən danışmamışıq. Ona görə də cavab olur E variantı. Bu cədvəldə də protokollar və xidmətləri görə bilərsiniz. Baxırıq WWW, FTP, 100net və Telnet xidmətləri var. Cədvəlin linkini videonun məzmun hissəsinə yerləşdirirəm. Oradan cədvəli əldə edə bilərsiniz. 4-cü sualda soruşulur ki, prosessorun əməliyyat yaddaşa müraciətini sürətləndirmək üçün hansı yaddaşdan istifadə olunur? Bilirik ki, prosessorun əməliyyat yaddaşı arasında yer alan yaddaş keş yaddaşdır. Keş yaddaş da prosessorun əməliyyat yaddaşına müraciətini sürətləndirir. Ona görə düzgün cavab B variantıdır. 5-ci sualda soruşulur ki, file manager və system information proqramları proqram təminatının hansı bölməsinə aiddir? Adı çəkilən proqramlar utilitlərdir. Utilitlər də servis proqramlarına aidddir. Servis proqramları sistem proqramlarına aidddir. Ona görə olur D variantı. 6-cı sualda bizə belə bir alqoritm verilib. Deyilir ki, alqoritmin yerinə yetirilməsi nəticəsində y dəyişəni 26 qiymətini alıb. Alqoritmin yerinə yetirilməsinə qədər x dəyişəninin qiyməti nə sülub? Bu tip suallar Kainat Tədris Mərkəzinin alqoritmə aid testlərində kifayət qədərdir. Bu suallarda ilk öncə buna baxırıq. y = 2x - 4. Burda nə edirik? x-in əvvəlki qiymətini burda yerinə qoyuruq. Nəyə görə burdan başlayırıq? Çünki şərtdə bizə deyir ki, alqoritmin yerinə yetirilməsi nəticəsində y dəyişəni 26 qiymətini alıb. Yəni ən sonda y burada 26 olub. 26-nı bərabər edirik 2x - 4-ə. Dedi ki, yuxarı çıxırıq burdakı x-in qiymətini bura qoyuruq. Yəni 2 vur y - 3 mötərizədə -4. Burdan da alırıq ki, bu 2y - 10 bərabərdir. Y də buradan bərabər olur 18-ə. Biz burdakı y-nin cavabını tapdıq. Elə burdakı y həm də burdakı ydir. Burada y-nin yerinə 18 qoysaq y burada x + 6-ya bərabərdir. x-i də tapırıq ki burdan 12-dir. Cavab olur C variantı. Yəni alqoritmin yerinə yetirilməsinə qədər olan x bu x-dir. Burdan tapdıq ki x 12-dir. 7-ci suallarda rastlıqrafik təsvirlərinə aid genişlənmələri seçməli. Bunu çıxmaqla da eləyə bilərik, necə? Vektor qrafikasına aid genişlənmələri yadınıza salaq. Vektor qrafikasında istifadə olunan proqramlar CorelDraw, Adobe Illustrator və Macromedia Freehand idi. CorelDraw-da olan genişlənmə CDR idi. B variantında CDR var, ona görə B variantı deyil. Bu vektor qrafikasına aid genişlənmədir. Həmçinin C variantında da var bu. Ona görə C variantında da deyil. Macromedia Freehand proqramında genişlənmə FH5 və FH7 olurdu. Ona görə Y variantı da deyil. Vektor qrafikalarında bir genişlənmə də var idi, EPS. Ona görə A variantındakı genişlənmələrin də hamısının raster qrafikasına aid olduğunu söyləyə bilmərik. A variantı da çıxır. Qalır yerdə D variantı. JFIF, PCX, GIF. Həmin genişlənmələri burada da görə bilərsiniz. JFIF, PCX və GIF genişlənmələri və genişlənmələrə aid suallarda düşən bir neçə şeyi də burada görə bilərsiniz. Bunu da şəkil formasında, məzmununda yerləşdirdiyim linkdən əldə edə bilərsiniz. 8-ci sualda alqoritmin nə olduğu soruşulur. Alqoritm verilən məsələlərin həlli üçün tələb olunan əməliyyatlar ardıcılığıdır. Ona görə də düzgün cavab burda C variantıdır. Verilən məsələnin həlli üçün şərtlərin yoxlanması budaqlanan alqoritmə aiddir. Və ya digər şərtlə bağlı olan variantlar da alqoritmin tərifini özündə əks etdirmir. Algoritm müəyyən əməliyyatlar ardıcılığıdır, ona görə də cavab C variantı olmalıdır. 9-cu sualda soruşulur ki, aşağıdakılardan hansı doğrudur? Bir bir variantlara baxaq. A variantında deyilir ki, ikinci nəsil EM-lərin element bazası tranzistorlar olub. Bu düzgündür. Daha sonra deyilir ki, yaddaş kimi perforkartdan istifadə olunub. Yaddaş kimi perforkartdan birinci nəslə istifadə olunub. Ona görə A variantı səhvdir. B variantında deyilir ki, birinci nəsil EM-lər böyük ölçüyə malik olub. Bəli, bu düzdür. Element bazası yarımkeçiricilərdir bu səhvdir. Birinci nəslində element bazaları elektron lampalar olub. Həmçinin yaddaş kimi maqnit lentindən istifadə edilib deyir. Yaddaş kimi dedik ki, perfora kartlardan istifadə olunub birinci nəslə. B variantı da səhvdir. C variantında deyilir, ikinci nəsil EM-lərdə element bazası tranzistorlar olub. Bu düzdür. Algoritmik dillərdən istifadə olunub. Bəli, bilirik ki, ilk dəfə ikinci nəslə algoritmik dillərə keçid baş verir. Mətnli informasiyaya məllolunub. Bəli, bu da düzdür. 1-ci nəslə də riyazi hesablamalar olurdu, artıq 2-ci nəslə mətnli informasiyanı emal mümkündür. Aparat və proqram təminatı da əlaqəli işləmirdi deyir. Bəli, bu da düzdür. Çünki aparat və proqram təminatının əlaqəli işləməsi 3-cü nəslə əldə edildi. Düzgün cavab olur C variantı. D variantında deyilir ki, 3-cü nəsil EM-lərdə element bazası inteqrallı sxemlərdir. Bəli, bu düzdür. Daha sonra deyilir ki, ilk dəfə mətnli informasiyanın emalı mümkün olub. Dedi ki, ilk dəfə mətnli informasiyanın emalı 2-ci nəslə də olub, ona görə bu variant da səhvdir. E variantında deyilir ki, 4-cü nəsil EM-də inteqrallı sxem əsas element bazası idi. Dedi ki, inteqrallı sxem əsas element bazası kimi 3-cü nəslə də mövcud olub. 4-cü nəslə də isə element bazası bit vəç bit olub. Böyük və çox böyük inteqrall sxemlər. Ona görə E variantı da səhvdir. Düzgün cavab olur C variantı. Bu gördüyünüz cədvəldə bütün nəslərə aid element bazalarının xarici yaddaşı, əməliyyat yaddaşı, informasiya emalını və kodlaşdırmanı görə bilərsiniz. 10-cu sual Excel-də ədədi və həndəsə silsələlərinin yaradılmasına aiddir. Soruşulur ki, bu pəncərədə OK basssam hansı əməliyyat yerinə yetiriləcək? Diqqətlə baxaq bura. Burda serious in hissəsində column seçilib. Yəni həmin silsilə sütun boyu olacaq. Type hissəsində liner seçilib. Liner ədədi silsilədir, groove isə həndəsi silsilədir. Deməli sütun boyunca ədədi silsilə olacaq. Step value hissəsində 2 qeyd olunub. Bu o deməkdir ki, ədədi silsilədə silsilə fərqi 2 olacaq. Stop value isə 32-dir. Bu da o deməkdir ki, ədədi silsilənin sonuncu həddi 32-dən kiçik olmalı və ya 32-yə bərabər olmalı. Ondan böyük ola bilməz. Dedi ki, sütun üzrə olacaq, ona görə sətir üzrə variantları gedir. Burada yazılıb sütun üzrə 2-dən 32-yədək. Bura da fikir verməliyik. Burada hər hansı bir ədəd yazmalıyız ki, hazırladığımız silsilə alınsın. Burada ədəd olmasa hazırladığımız silsilə alınmayacaq. Bu silsilələrin birinci həddi olur. C variantında yazılıb ki, sütun üzrə 2-dən 32-yədək 2 32 addımı ilə həndəsi silsilə yaranacaq. Həndəsi silsilə yox, ədədi silsilə yaranmalıdır. Ona görə də C variantı səhvdir. A variantında dediklərimizin hamısı özün doğrudur. Sütun üzrə 2-dən 32-dək 2, 2 addımı ilə ədədi silsilə yaranacaq. 2 addımı ilə, yəni silsilə fərqi 2 olacaq deməkdir. Düzgün cavab A variantıdır. E variantında isə deyilir ki, sütun üzrə 2-dən 32-yədək ədədlər toplanacaq. Xeyr, bu silsilə deyil. Ona görə bu da səhvdir. 11-ci sual belədir. Word 2010 mətn redaktorunda abzasdan sonrakı məsafəni tənzimləmək üçün hansı bölmədən istifadə olunur? Bilir ki, abzasdan əvvəlki və sonrakı məsafələri tənzimləmək üçün olan əməliyyatlar eyni hissədə yer alır. Bu da spacing bölməsindədir. Before da abzasdan əvvəlki məsafə, after də isə abzasdan sonrakı məsafə tənzimlənir. Sualda bizdən abzasdan sonrakı məsafəni soruşur. Bu after-dır. Ona görə 4 düzgün cavabdır. Baxın, bunlar spacing bölməsində yer alır. Burada olan line spacing isə sətirlər arasındakı məsafəni təyin edir. Düzgün cavab D variantıdır. 12-ci sualda soruşulur ki, Word 2010 mətn redaktorunda registry dəyişmək üçün hansı düymədən istifadə olunur? Mətndə sətir hərflər baş hərflər yazılıb, yəni verilən mətnin hərflərinin böyük yoxsa kiçik hərflə maraqlı olması. Register bu demək idi. Bunu da dəyişmək üçün burdakı hissədən istifadə edirik, change case əmrindən. Registerin İngiliscə kəsil. Burada da görə bilərik, 5 tipdə şriftlərin registerını dəyişə bilərik burada. Düzgün cavab olur D variantı. 13-cü sual belədir. PowerPoint 2010 proqramında seçilmiş obyektin arxa plana keçməsi üçün hansı elementdən istifadə olunur? Seçilmiş obyekt budur, qırmızı ox. Bu arxa plana keçməlidir. Yəni bu yaşıl obyektdən arxaya keçməlidir. Həmin əmri burada 2 dənə obyekt üzərində yerinə yetirək. Bilirsiniz ki, obyektlərdə, yəni fiqurlarda, qrafik təsvirlərdə, şəkillərdə bunların üzərində işləyərkən format tab açılır. Həmin əmrlər format abındadır. Bring forward və Send backward əmrlərinə baxaq. Məsələn, bu obyekti gətirirəm bunun üzərinə. Hazırda görürük, obyekt, yəni bu touchpad, trackballun üzərindədir. Buradan send backward eləsəm, formatdan keçəcəyəm həmin obyektin arxasına. Qarşına keçmək üçün isə bring forward eləməliyəm. Keçəcəy qarşısına. Bizdə soruşulur ki, bu obyekti arxa fona keçirmək üçün nə etmək lazımdır? Gördüyük send backward eləyirik. Ona görə düzgün cavab E variantıdır. 14-cu sualda PowerPoint 2010 proqramında bir görünüş rejimi verilib. Bunun hansı görünüş rejimi olduğu bizdən soruşulur. Baxa biləridi. Slaydın özü burdadır. Bu vərəq, çap vərəqidir. Burda isə yazılar yazılıb. Bu bizə xatırladır ki, notes page, yəni qeydlər görünüş rejimidir bu. PowerPoint-dən də baxa bilərik. Gəlirik View lent tabına. Burda notes page-ə gedirik. Bu görünüş rejimini aktivləşdiririk. Gördüyünüz kimi, həmin görünüş alınır. Burada da click to add text var. Qeydlərimizi burda apara bilərik. Düzgün cavab D variantı olur. 15-ci sual Access 2010 proqramına aiddir. Design View rejimində yaradılmış aşağıdakı cədvəl neçə sütundan ibarətdir? soruşulur. Bilir ki, Access 2010-da 2 rejim var idi. Bir əməli rejim var idi, Data Sheet View idi. Bir də tərtibat rejimi var idi, o da Design View idi. Tərtibat rejimində 3 dənə sütun çıxırdı qarşımıza. Field Name, Data Type və də Description. Burda Field Name hissəsində Əməli rejimlə əks olunacaq sahələr göstərilirdi. Sualda bizdən soruşulur ki, dizayn rejimində yaradılan cədvəl neçə sütundan ibarət olacaq? Yəni neçə sahədən ibarət olacaq soruşulur. Bunu əməli rejimlə keçirəndə orada neçə dənə sahə olacaq? Burda da baxırıq, full name hissəsində ID, soyad, ad, informatika sahələri olacaq, 4 dənə sahədir. Ona görə düzgün cavab olur A variantı. 16-cı sualda soruşulur ki, Settings pəncərəsinin hansı düyməsi vasitəsilə sistemə daxil olarkən parol tələb olunmasını tənzimləmək mümkündür. Windows ona aid sualdır. Sistemə daxil olarkən bilirik ki, qarşımızda qeydiyyat yazıları çıxır. O qeydiyyat yazılarından hər hansı birinə girə bilərik. Burada soruşulan parol elə həmin qeydiyyat yazılarının paroludur. Bunları hardan tənzimləyə bilərik? Burdan keçirik Settings pəncerasına. Burada Accounts var. Bura girəndə Qeydiyyat yazlarına aid parametrləri tənzimləyə bilərik. Sign in options var burada. Buradan müvafiq qeydiyyat yazsına dair parolu dəyişə bilərəm. Password hissəsindən. Baxırıq, accounts hansı variantdadır? Bu B variantıdır. Düzgün cavab olur B variantı. 17-ci sualda Windows 10-a aiddir. File Explorer pəncerasının hansı tabı vasitəsilə pəncərə panellərinin görünüb görünməməsini təmin etmək mümkündür. Pəncərə panelləri dedikdə burada hərəkət paneli ola bilər, ön baxış paneli ola bilər, təfərrüat paneli ola bilər. File Explorer deyəndə elə biz qovluq pəncərəsini nəzərdə tuta bilərik. Gəlirik burada View tabına. Burada navigation pane var, preview pane var, details pane var. Elə sualda adı çəkilən hərəkət bu, paneli budur, naviqasiya paneli, ön baxış paneli və təfərrüatlar panelidir. Naviqasiya paneli budur. Buradan gəlib bu şərhanı götürməklə bunun göstərməsini deaktiv eləyə bilərəm. Yenidən sonra göstərməsini aktiv eləyə bilərəm. Burada qovluqların içi göstərilir, yəni onların ağacvari görünüşü, iyerarxik görünüşü göstərilir. Preview pane isə hər hansı bir faylın içini göstərir. Məsələn bu şəkli göstərə bilər bizə. Bu şəkil necədir? Yəni bu ön baxış panelidir. Details panelisə, təfərrüatlar panelidir. Hər hansı bir fayl varada təfərrüatları göstərə bilər. Bunu da görünür-görünməməsinə elə bu view tabından həyata keçiririk. Yəni bütün bunlar hamısı view tabında həyata keçir. Düzgün cavab olur B variantı. 18-ci sual, Word 2010 aid sualdır. Paragraph lent qrupu verir bizə. Biz bilirik ki, paragraph lent qrupu Home-da yerləşir. Amma bir də Page Layout-da yerləşən paragraph lent qrupu var idi ki, bu oldu. Honda yerləşən paraqraf lend qrupunda burada bir çox əmrlər əks olunurdu, lakin page layoutda yerləşən paraqraf lend qrupunda isə yalnız abzasın sağdan və soldan boşluq hissələri, bir də abzasın yuxarı və aşağı abzasdan olan boşluq məsafəsi qeyd olunur. Yəni burada şəkildə göstərilən paraqraf lend qrupu page layoutdakı paraqraf lend qrupudur. Düzgün cavab E variantıdır. 19-cu sual kompüter şəbəkələrinə aid sualdır, OSI modeli ilə bağlıdır. O SIM modelinin şəbəkə səviyyəsində işləyən, müxtəlif topologiyalı və protokollu şəbəkələri birləşdirən aparat proqram təminatlı qurğu aşağıdakılardan hansıdır? Deməli bu şəbəkə səviyyəsində işdir və müxtəlif topologiyalı və protokollu şəbəkələri əlaqələndirir. 3 dənə qurğunu bir-birindən fərqləndirə bilərik. Orda topologiya, protokol necə idi? Switch-də topologiya eynidir, protokol müxtəlif. Bridge-də topologiya müxtəlif, protokol eynidir. Router-də isə Hər ikisi müxtəlif idi. Topologiya müxtəlif, protokol müxtəlif. Sualda da topologiya və protokol müxtəlif idi. Ona görə bu qurğu routerdur. Həmçinin OSI modelinin şəbəkə səviyyəsində də routerdan istifadə olunur. Marşrutlayıcı qurğudur. Marşrutlaşdırma da şəbəkə səviyyəsində həyata keçirildiyə burada routerdan istifadə olunur. Düzgün cavab olur B variantı. 20-ci sual belədir. İnternet resursunun identifikatoru aşağıdakı şəkildədir. Bu bir URL ünvanıdır. Bu identifikatorun hansı hissəsi həmin resursun ötürülməsi üçün istifadə olunan protokol göstərir? Biz bilirik ki, URL ünvanlarda protokol ən birinci göstəriləndir. Yəni burada özündən sonra qoşa nöqtə və 2 dənə slash qoyulandır. Bu da HTTP protokoludur. Ona görə düzgün cavab C variantıdır. HTTP hipermətnlərin ötürülməsi protokoldur və veb sənədlərə əl yetərliyi təmin edir. Bu hissədə gördüyümüz hissə xidmətdir. WWW xidməti. Bu serverin adıdır. Burda isə bu ünvan hansı sənədə məxsussa o göstərilir. index.html adında bir sənəd var. Bu ünvan həmin sənədə keçmək üçün olan ünvandır. 21-ci sualda bizdən tələb olunur ki, bu bərabərsizliyi ödəyən tam ədədlərin sayını tapaq. Fikir verməli bu burda işarələrə. Burda kiçikdir. Burda isə kiçik bərabərdir. İlk öncə burada olan ikili say sistemində olan ədədi onluq say sisteminə keçirməliyik. İstənilən say sistemində olan ədədi onluq say sisteminə keçirmək üçün onun üzərində axırdan başlayaraq 0-dan başlayan ədədlər yazmalıyıq. 0 1 2 3 4 5 6. Bunları yazdıq. Bunu onluq say sisteminə keçirəndə bu şəkildə eliyirdi. 1 vur 2 üstü 6 + 0 vur 2 üstü 5 + 0 vur 2 üstü 4. Yəni bu birinci rəqəmi vururduq say sisteminin əsasını 10 üstündə də bu 1-in üstündə nə yazmışdısa onu yazırıq. Ümumiyyətlə uzun uzadı hesablama eləməyə ehtiyac yoxdur. Birlərin üstündə nə varsa onları hesablaya bilərik. Məsələn 6 3 0. Bunların hər birinin altında 1 var. Digərlərinin altında 0 var. Deməli Bu ikinin qüvvətləri hesablanmayacaq. Yəni 2 üstdə 5, 2 üstdə 4 falan hesablanmayacaq. Hesablananlar bunlar olacaq: 2 üstdə 6, 2 üstdə 3 və 2 üstdə 0. Bunu hesablasaq, 2 üstdə 6 64-dür, 2 üstdə 3 8-dir. Üst üstə gəldik 72 elədi. 2 üstdə 0-da üstünə gələndə 73 eləyir. Çünki 2 üstdə 0 1-dir. Bərabərlikdə olan ikili say sistemində olan ədədi sildim, yerinə 73 yazdım. Daha sonra burada 16-lıq say sistemində 9F ədədi var. 16-lıq say sistemində olan ədədi onluq say sisteminə keçirmək üçün əgər ədəd 2 rəqəmlidirsə rahat bir üsul var. 9 * 16 + 15. Yəni F-i bilirik ki 16-lıq say sistemində ədədi qiyməti 15-dir. Yenə eyni üsulla 16-lıq say sistemində olan ədədi onluq say sisteminə keçirəcəyik. Üstündə 01 yazırıq. Heç bunları yazmağa dəhtiyəc yoxdur. Əgər ədəd 2 rəqəmlidirsə Onluq sisteminə keçirəndə birbaşa 9 * 16 üstə gəl F yaza bilərik. Çünki 9 * 16 üstə 1-ə vuracam. 16 üstə 1 elə 16-dır. F-i də 16 üstə 0-a vuracam, o da 1-dir. Elə F-in özünü yaza bilərəm. 9-u 16-ya vuranda elə 144. F-in də ədədi qiyməti 16lıq sistemində 15-dir. Bunun da cavabı elə 159. 16-lıq say sistemində olan 9F ədədi onluq say sistemində 159 kimi ifadə olunur. Bunu da burdan silirəm, yerinə yazıram 159. Biz indi 2 ədədi də onluq say sisteminə keçirdiq. Burda alınan bərabərsizliyi ödəyən tam ədədlərin sayını tapmalıyıq. X 73-dən böyük olmalıdır. Yəni X-in ala biləcəyi ən aşağı qiymət 74-dür. X-in ala biləcəyi ən böyük qiyməti isə 159-dur. 74 ilə 159 arasında nə qədər ədəd var? Bunu tapmaq üçün 159-dan 74-ü çıxıb üzərinə 1 gəlməliyəm. Bunun da cavabı elə 86. Düzgün cavab olur 86. 22-ci suala baxaq. Excel-ə aid bir sualdır. 5 dənə variant verir bizə və soruşur ki, aşağıdakılardan hansılarının izlə olunması nəticəsində xanada səhv yaranar? İlkin olaraq LEN funksiyası verilib. LEN mətn funksiyasıdır. LEN-in arqumentində Ya mətnin olduğu xananı yazmalıyıq, yada mətnin özünü yazmalıyıq. Amma bu şəkildə yazmamalıyıq mətnini. Mətnə dırnaq içində yazmaq lazımdır. Əgər mətnə dırnaq içində yazmasaq, bilirik ki, name səhfi çıxaracaq. Çünki ıı, bu cür funksiyalarda mətnə dırnaq içində yazmayan da elə bilirik ki, biz orada hər hansı bir funksiyanı daxil eləmək istəyirik, bir funksiyanın içində digər bir funksiyanı daxil eləmək istəyirik, onu elə başa düşür və funksiyanın da adını səhv yaza bilərik və ya tam daxil eləyə bilmərik onu. Ona görə Proqram elə başa düşür ki, mən funksiyanı daxil eləmişəm, ona görə də name səhfi çıxarır. Power funksiyasının sintaksisi burada düz verilib. Funksiyanın sintaksisində 2 dənə ədəd olmalıdır. Bu birinci ədəd əsas, ikinci ədəd isə onun qüvvətidir. Yəni bunun cavabı 2 üslü 8 alınacaq, o da eləyəcək 256. Burada heç bir səhv çıxmayacaq. 3-cü varianta baxaq, product funksiyasıdır. Göstərəcəyin içində 7, 8 və true verilib. Demişdir ki, 6 dən funksiya var: sum, product, minimum, maksimum, average və count funksiyaları. Bu funksiyalarda mötərizədə yazılan true və ya false 1 və ya 0 kimi götürülür. Amma dırnağın içində yazıla bilməz. Dırnağın içində yazılan ədədi ədəd kimi görülür, bəli. Ayrıcı yazılan ədədi ədəd kimi görür. Amma true-nu sıfır dırnağından kənarda yazmaq lazımdır. Dırnaq içində yazılsa, yenə də burdakı kimi Name səhifə yox, Value səhifə çıxaracaq. Nəyə görə Value səhifə çıxarır? Çünki bu funksiyalar dırnağın içində ədəd görmək istəyir. Dırnağın içində mətn görəndə artıq o Value səhifə çıxarır. Çünki ədəd olmayan element daxil olunur. Bunda da Value səhifə çıxır. Len funksiyasında isə şərt deyildi ki, dırnağın içində ədəd olsun. Dırnağın içində mətn görmək istirdi. Amma dırnaq da olmadığı üçün Gördük ki, sadəcə bir bura mətn yazmışıq, dırnaqsız. Elə belə ki, funksiya daxil eləyir və ona görə nəmsə çıxardı. 4-ə baxaq. n ilə faktorialda da dırnaq içində ədədi görürük. Ona görə burada 5-in faktorialını hesablayacaq. 4 sətir deyil. Səp olanları tapdıq, 1-dir, 3-dür. 5-ə baxırıq. Average funksiyasıdır. 3 dənə ədəd verilib, dırnaq içində 8, 1 və 12. Yenə average də average-də də dırnaq içində olan ədədi görürük. 8-in üstünə 1 gəldik, 10-un üstünə 12 gələcək, eləyəcək 21, bunu böləcək 3-ə, nəvirici verəcək 7. Yəni burada da heç bir səhv çıxmayacaq. Səf olan funksiyalar 1-dən 3-dür. Burada yazılan qaydalarda da müəyyən qrup funksiyalarının sintaksislərinə aid oxşar cəhətləri görə bilərsiniz. 23-cü sualda bizdən düzgün fayl adlarını seçməyimiz tələb olunur. Burada fayl adlarında istifadə olunmayan izaza verilməyə simvolların hansılar olduğunu bilməliyik. Kainat tədris mərkəzinin informatika kitabının 1-ci hissəsində 122-ci səhifədə bu simvolları görə bilərik. Ulduz, sual, / tərsləş, qoşa nöqtə, cüt dırnaq, böyük-kiçik işarələri və bir də düsləş. Burada sual var, olmaz. 5 də ulduz var, olmaz. 3 də isə tərsləş var, olmaz. Bu içdə olan qüvvət işarəsi o simvolların arasında yox idi. Yəni buna icazə verilə bilər. Bu düzgündür. 4-də olan nida işarəsi onların arasında yoxdur. Yəni bu da ola bilər. 6-da olan üstəgəl işarəsi isə yenə onların arasında yox idi. Yəni bu da ola bilər. Düzgün cavab o'dur 2 4 6. 24-cü sual Word 2010 proqramına aidddir yenə. Mətnlərə müxtəlif riyazi düsturları hansı əmrlər vasitəsilə əlavə etmək olar? Insert lentabından olan bir fraqmentdir bu. Diqqətlə baxsaq, bu hissədə Text lent qrupundan bir hissə verilib burada, birləş simvol lent qrupu verilib. Text lent qrupunda object var idi. Bu OLE texnologiyası əsasında işləyir. OLE texnologiyası əsasında bir proqramda digər proqram faylları ilə, o proqramın elementləri ilə işləmək mümkün olur. Burada olan proqramlardan biri də Microsoft Equation 3.0 proqramıdır. Bu proqram vasitəsilə Düsturları daxil eləmək mümkündür bura. Gördüyünüz kimi. Deməli uyğun cavablardan biri 3 olacaq. Proqramın adı Microsoft Equation 3.0 idi. Burada da Equation əmrində də həmçinin baxa bilərik. Düsturları buradan da bu drop down listəyə girməklə daxil eləmək mümkündür. Və ya Insert New Equation-dan yeni düstur daxil eləyə bilərik buradan. Yəni 3-nə 4 uyğun cavablardır. Burada olan simvol da isə sadəcə klaviatura da olmayan simvollar daxil eləmək olar. Keçid eləsək bura. Baxın burada Unicode yazılıb. 65536 simvolu bu özündə əks etdirir. Signature line-dan imza daxil eləmək olur, date and time-dan isə vaxt-tarix. Ona görə bu sualda düzgün cavab olur 3 4. Ən sonuncu suala baxaq. Uyğunluq təsdiqi təbii ki. Excel proqramında olan lent qrupları verilib bizə. Sort and filter lent qrupudur, editing lent qrupudur və sheet options lent qrupudur. Bunların ayrı-ayrı olduğu lent tablarını seçməliyik. Sort and Filter Land qrupu Exceldə Data lent tabında yerləşir. Baxa bilərik bu Data lent tabıdır. Sort and Filter Land qrupu da burdadır. Deməli, 1-ə uyğun gəlir E variantı Data. Word-də də bilirik ki, bu Home lent tabında yerləşir. Onda Word-də də Home lent tabında da Editing lent qrupu. Excel-də isə o Editing lent qrupunun içində Sort and Filter və Fill əmirləri var, həmçinin AutoSum var. Exceldə də, də Home lent qrupu Home-dadır gördüyümüz kimi. 2-ci adda ona görə uyğun gəlir A variantı Home. 3-də Sheet Options lent qrupudur. Sheet Options lent qrupu isə Page Layout lent tabında da Exceldə. Sheet Options lent qrupunda vərəqin tor xətlərinin görünüb görünməməsini və başlıqların, sətir sütun başlıqlarının görünüb görünməməsini təyin edə bilərik. Həmçinin onların çapda çıxıb çıxmaması təyin edə bilərik. 3-də də ona görə uyğun gəlir C beclayout 1y 2a 3c Bugünkü izahın sonuna gəldik. Növbəti sınaqlarda uğurlar arzulayıram. Sağ olun.